Dəyərli müştərilərimiz, hər vaxtınız xeyir. Yeni bir mənzil təqdimatına gəlmişik. Kristal 1-də Radnon otaq tam əşyalı, ipoteka yararlı. Bax, giriş binasıdır, dəyərli müştərimiz. Kristal 1-in giriş binasıdır. Parkın düz yanıdır. Kristalın öz geniş parkıdır və yeraltı qarajı, geniş, qəşəng yeraltı qarajı da var. Keçək mənzilimizə, tam əşyalıdır. Daxil olduq mənzilimizə, tam əşyalıdır. Gözlə gördüyünüz hər bir əşya mənzildə qalır. Evimiz çox səliqəli bir mənzildir. Künc divanıdır, televizorudur. Şkaf da təbii ki mənzildə qalır. Otaq sayı 3 otaqdır. Deməli, zal studiya tipli bir mənzilimizdir. Orada da kondisioneri var. Kondisioneri də oradadır. Qəşəng səliqəli bir mənzildir. Polu bambuk parketlər gedir. Mənzil sahibi tanınmış rejissorumuzdur. Xalq artisti rejissorumuz da bu mənzilin sahibi. Burada yerləşir. Deməli, otaq kimi eləyib, amma stol qoyub. Deməli, burada da eyvandır. Eyvan plastik pəncərə ilə bağlanıbdır. Həcm, gəl görək həcm, sənə verənə şükür. Deməli, burada yerləşir hamam otağımız. Gözəl belə bir hamam otağımız var. Kupça əldədir və ipotekaya tam yararlıdır. Haçar var, gün istənilən vaxtı baxmaq olar. Yataq otağıdır və burada da kondisioner. İki yataq kondisioner var, hamısı qalır. Yəni mənzildən heç bir əşya çıxarılmır. Alıb 450 manatdan rahat kireyə də verə bilərsiniz. Startovu qiymət 105 min manat. Real müştərilərə evin içərisində endirim var. Bugünlük bu qədər. Sağ olun, var olun.